Hər vaxtınıza xeyir olsun. Mən bu gün hazırladığım belə bir gözəl tortun hazırlanmasını sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, gözəl xanımlarımız bu videoya da baxıb dəyər verəcəklər. Tortu hazırlamaq üçün əvvəlcədən tortun biskvitlərini və kremini hazırlamışam. Biskvitləri 20 diyametr olan formada hazırlamışam. Tortun hündürlüyü 10 santimetrdir. Biskviti südlə islatdıqdan sonra üzərinə kəsmikli krem əlavə edirəm. Sonra isə karamell sosu, qırda qovrulub doğranmış qoz ləpəsi, şokolad tikələri əlavə edirəm. üzerinə şokoladlı biskvit. Və yenidən üzərinə sürülü isladıram biskvitin. Şokoladlı biskvitin üzərinə isə qaymaqlı şokoladlı krem əlavə edirəm. Bu müştərimlə maliyanı çox sevdiyi üçün üzərinə sveji təzə Malina lav edirəm. Yenidən vanilini biskvit qoyub, südlə islatdıqdan sonra kəsimçikli krem əlavə edirəm. Bu qayda ilə tortu yığıram. Tortu axşamdan yığmışam, tort səhərə qədər özünü soyu düzüdə tutub Xanımlar, sizdən çox-çox xahiş edirəm, qiymətlə bağlı soruşmayın. Hər dəfə vurğulayıram. Rusiya da yaşayıram. Qiymətin deməyin heç bir önəmi yoxdur. Hər rayonun, hər şəhərin özünün qiyməti olur. Budur ki qiymət özünüzdən asılıdır. Şəhərinizdə, rayonunuzda nə hissə verirlərsə, qiyməti siz də o o qiymətə verin. Əlbəttə biraz da əlləşlərin. Əgər gözəldirsə qiymət dəyişə bilər. Tortun çəkisi 2 kilo 604. İndi isə tortun üzərini qanaşlayıram. Əvvəlcə yüngül qanaş çəkirəm. Xırda biskvit içələri örtülsün. Çökmə yerləri də olur. Sonra isə yenidən üzərinə qonaş çəkib soy düzəyə yerləşdirirəm. Qonaş ən azı yarım saat 40 dəqiqə boyunca tortun üzərində durmalıdır ki, üz qat kremini və yaqdı şəkər xəmin örtərsən, örtərkən heç bir problem yaratmasın. Üz qat kremini qaymaqlı kremdir. 250 ml qaymaq götürmüşəm. Qaymaq mütləq və mütləq soyuq qaldı olmalıdır. Bir damcı gel rəng qatıb belə bir açıq mavi rəng alınıb məndə. Əgər gil rənginiz yoxdursa, quru rəngdən də istifadə edə bilərsiniz, ancaq və ancaq qaymaq üçün. Şəkər xəmir üçün quru rəng yetməz. Spatolla ilə tortun hər bir tərəfinə krem yayıram, sonra isə spatula ilə hamarlayıram. indən boş qalan yerlərə krem doldururam. Və yenidən hamarlayiram. Əgər bizə belə çətindirsə, şirinlik torbasına da krem doldurub dördün kənarlarına vura bilərsiniz. şərinə şərt artıq krem yığıram. Bunu şəkər xəmir ilə də örtə bilərsiniz, tortun üzərinə heç bir problem yoxdur. Tortu tam hamarladıqdan sonra soyuducuya yerləşdirirəm. Sonra isə üzərinə yerləşdirəcəyim dekorları hazırlayıram. Dekoru bir neçə gün əvvəlcədən də hazırlaya bilərsiniz. Məndə vaxt bu, baxımından vaxtım olmadığı üçün indi hazırlayıram. Belə bir qəhvəyi rəngdə şəkər xəmirini yayıram uzun sofalda. Sonra isə tortun qoyacağam fiquru bu qayda ilə hazırlayıram. dairənin kənarlarını yapışdırıb belə bir fiqur hazırladım. Fiqurun içərisinə balaca ay balası yerləşdirəcəyəm. Şəkər xəmin uzun soruyayıb belə bir kəndir formasına salıram. Figurun üst hissəsinə yapışdırıram. Şəkər xəmini armud armudvari formada hazırlayıb yumrunun içərisinə yerləşdirdim balaca pay balasının tadan hissəsini. İndi isə ayın baş hissəsini hazırlayiram, gördüyünüz kimi. aş hissəsini əlimdəki fiq formayla xətlər qoyuram. Aynın meyvə hissəsini hazırlayıram. bu passiy yerləşdirdim hazırladığım bədən hissəsinə diş çöpü ilə birlikdə hazırlayarkən əgər fiqurlarımızın içərisində diş çöpü varsa mütləq və mütləq müştərinə xəbərdar etmək lazımdır. Balaca bir şəkər xəmirindən Ay balasının burun hissəsini yapışdırdım. İndi isə Şəkər xəmirin eyni bərabərində yumru götürüb sonra isə bir balaca yastlayıb bu hissələrini biraz kəsirik, aypara formasında qalır. Bunu da aynın qulağına yapışdırıram ki, qulaq forması həqiqətən də oxşasın biraz. Şar isə pinoplastrla hazırlanmış şardır. Şiniat ləvazimatlar mağazasından da soruşun, burada da olur. Şəhər də hazırlamaq olar şəkər xəmirindən. Çox ağır gəldiyi üçün ehtiyac görmürəm, hazır satılır, münasib qiymətədir, elə də bahalı bir şey deyil. Tofal qatdan da hazırlamaq olar. Farqa da biraz baha başa gəlir. Ondansa hazır peynaplastırdan alıb qoymaq daha məsləhətlidir. Şükurun digər hissəsinə çəkə bilmədim telefonumun. Zaryadkası ölmüşdür. Onun üçün də izah edirəm. Şarın kənarları ilə yenidən kəndir formasında şəkər xəmirini hazırlayıb yapışdırıram. Sonra isə alt hissəsinə mavi rəngdə bayraq formasında üç günç formaları kəsib yapışdırıram. Bu qədər asan. Budur kəndir formasına salmışam. Bununla o yana video fiqurun yoxdur. Onun üçün də izah etdim ki, bu qayda ilə şarıq bəzəmişəm. kisəz ortu dekorlamağa. Əvvəlcə ön hissəsinə uşağın adını yapışdırıram, sonra isə çəstiyim buludları yerləşdirirəm. ulduzlardan sonra kiçik ölçülü ulduzlar kəsmişəm. Onu da tortun kənarlarına yapışdıraram. Bu gözəl bir tort alındı. Hələ ki tam hazır deyil. İndi isə fiquru tortun üzərinə yerləşdirirəm. Şaşır xəmirlə xırdaxırda -xırda belə bir dairələr hazırlamışam. Kiçik ölçülü. Fiqurun kənarlarına qoyuram ki, bulutalı gəlsin, biraz da gözəl görünsənsin. Sonra isə hazırladığım şarı tortun üzərinə yerləşdirirəm. Budur belə bir gözəl tort alındı. İnanıram ki, siz də çox bəyəndiniz. Allahə əmanət olun. Yeni videolarda görüşənə qədər, hələlik.